Welcome to Happy Campus. Xoşbəxt düşərgəçilərə xoş gəlmişsiniz. Baxırıq ki, kitabımızın ilk sözündə legend sözü var. Legend kitabə əfsanə deməkdir. Amma burada isə biz artıq legend sözünü bu işarələrin açıqlaması kimi başa düşəcəyik. Baxaq görə kitabımızın içində hansı işarələr var və bunların mənası nədir? Birinci işarəmiz act it out. Act it out həyata keçirmək deməkdir. Yəni rollu oyun kimi biz harda ki bu işarə var, həmin sözləri özümüz də deyəcəyik. İkinci işarəmiz isə count. Count saymaqdır. 1, 2, 3, 1, 2, 3 bu formada sayacağıq. Üçüncü sözümüz isə echo. Echo əks-səda deməkdir. Dördüncü find, tapmaq deməkdir. Beşinci listen, dinləmək deməkdir. Altıncı listen and cheer, dinlə və şənlən deməkdir. Look, baxmaq deməkdir. Play, oynamaq deməkdir. Point, göstərmək deməkdir. Say, demək, söyləmək deməkdir. Sing, mahnı oxumaqdır. Skills book, bacarıqlar kitabı deməkdir. Yəni, bu kitabda öyrəndiklərimizi biz iş dəftərimizdə, yəni bacarıqlar kitabında nümayiş etdirəcək. Və sonuncu sözümüz, happy chat, xoşbəxt söhbət. Keçək növbəti səhifəyə. Səhifə 7. The Happy Campus Song. Xoşbəxt düşərgəçilərin mahnısı. Mahnını dinləmədən öncə gəlin mahnının sözlərini oxuyağın tərcümə edəyin. Clap your hands. Alqışlayın və ya əl çalın. And move your feet. Ayaqlarınızı hərəkət etdirin. Let's have fun. Gəlin əylənək. Dance to the beat. Ritmlə rəqs edək. Happy Campus everywhere. Xoşbəxt düşərgəçilər hər yerdə. Happy Campus, hands in the air. Xoşbəxt düşərgəçilər, əllər havada. Spin around, ətrafınızda dönün. Move your feet, ayaqlarınızı hərəkət etdirin. Hands up high, əllərinizi qaldırın. Clap to the beat, ritmə uyğun əl çalın. Track 3. The Happy Campers Song. Səhifə 8. Unit 1 and Lesson 1. Bölmə 1 və dərs 1. Baxırıq ki, burada lüğətimiz var, yəni vocabulary. Vocabulary də birinci tapşırığımız listen and point. Dinlə və göstər. Biz baxırıq, burada rəqəmlər var. Rəqəmləri ingiliscində dinləyəcəyik və göstərəcəyik. Bunu dinləmədən öncə mən sizə ekranın aşağı hissəsində sözlərin yazılışını, tələffüzünü və tərcümələrini qeyd edəcəyim. İndi isə başlayaq birinci şifahidi, daha sonra musiqi ilə birlikdə dinləyib göstərərik. 1, 1, 2, 2, 3, 3,
4 5 5 6 6 7 7 8 8 9 9 10 10 Bir daha tekrar edek. 1 2 3 4 5 6 7 8 9 10 Tapşırık 2'de ise listen then echo dinle daha sonra ekseda yani sen de tekrar et birlikte uşaklarla. Başlayalım dinlemeye. Track 4. Listen and point. Vocabulary. Vocabulary. 1. 1. 2. 2. 3. 3. 4. 4. 5. 5. Vocabulary. Six. Six. Seven. Seven. Eight. Eight. Nine. Nine. Ten. Ten. Vocabulary. Sayfa 9. Baxırıq ki, dinləmə 6-da yeni cümlələrimiz var. Və listen and sing. Dinlə və oxu. Then act it out. Daha sonra siz də həyata keçirin. Siz də göstərin. Burada hansı cümlələrimiz var? Hi. What's your name? Hi, salam deməkdir. What's your name? Sənin adın nədir? My name is Günay. Mənim adım Günaydır. Təbii ki, Günay yerinə siz də öz adınızı deyə bilərsiniz. Və ən sonda da dostlar hamısı bye, goodbye, yəni sağ ol deyirlər. İndi gəlin bunu musiqi ilə dinləyək, əziz şagirdlər. Siz də hamınız birlikdə təkrar edin. Başlayaq. Track 6. Listen and sing. Then act it out. Hi, friend. Sayfa 10, Lesson 2. Ders 2. Nate and Kate. Nate ve Kate. Baxalım burada nədir? Listen and look. Dinlə və bax. Balaca bir hekayə qruplar. Bu hekayədəki əsas cümlələrimiz isə Hello, hi, yəni salam. Hər ikisi salam deməkdir. What's your name? Sənin adın nədir? How old are you? Sənin neçə yaşın var? Və cavabında isə I am 5. Mənim 5 yaşım var. Bir də yeni bir cümləmiz Happy birthday. Doğum günün mübarək. Bu cümlələri də burada qeyd eləyirəm. Siz özünüz screen edərsiniz. İndi isə dinləməyə başlayaq. Track 7. Listen and look. Nate and Kate.
What's your name? My name's Ben. Hi, Ben. Hi, Nate and Kate. How old are you? I'm 5. I'm 5 too. Wow. Happy birthday, Nate. No. Happy birthday, Kate? No, not me. Squawk! Happy birthday to me. Squawk! I'm 10. I'm 10. Happy birthday, Peep. Sayfa 11. İkinci tapşırığımıza baxırıq. Bir dinləməmiz var. Dinləməmizdə nədir? Gramatçıya, listenerçiyə. Yəni ki, balaca bir qaydamız var, qramatikamız var. Dinlə və şənlən. Qaydamızda isə nədir? How old are you? Sənin neçə yaşın var ifadəsidir. Və cavabında isə bu dostumuz I am 6 deyir. Mənim 6 yaşım var. Track 8. Listen and cheer. Happy campers, listen here. Now it's time to do a cheer. Ready? Okay! How old are you? How old are you? I'm 6. I'm 6. I'm 6. I'm 6. I'm 6. Bunu siz də təkrar edəcəksiniz. Daha sonra isə keçirik növbəti tapşırığımıza. Üçüncü tapşırıq. Happy chat, talk with a friend. Xoşbəxt söhbət, öz dostunla danış. Biz dostumuzla bu tapşırığımızda nə danışa bilərik? Bayaqdan keçdiyimiz cümlələri deyə bilərik. Hansı cümlələr keçmişdi? Aha, eşidirəm sizi. What's your name? Sənin adın nədir? My name is... Nöqtələr, hər kəs öz adını desin. How old are you? Sənin neçə yaşın var? Cavabında isə I am 5, I am 6 və s. kimi cavablarımızı deyə bilərik. Və goodbye, bye. Sağollaşırıq dostumuzla. Bu bizim dostumuzla olan kiçik bir dialogumuzdur, söhbətimizdir. Bunu siz də öz yoldaşlarınızdan edin. Keçdik növbəti səhifəyə. Səhifə 12. Lesson 3. Ders 3. Play. Oyun. Oynamaq. Baxaqın bizim oyunumuzda nə var? Tapşırıq bir də bir maraqlı oyunumuz var. Play the number memory game. Gəlin, rəqəmlərlə yadaş oyunu oynayaqın. Skills book page 6 and 7. Bacarıq kitabımızda, yəni iş dəftərimizdə səhifə 6 və 7-dədir. Baxırıq ki, səhifə 6 və 7-də iş dəftərimizdə rəqəmlərlə dolu kartlarımız var. Bu kartları öncə boyuyuruq, daha sonra onları kəsirik, kart halına salırıq. Və baxırıq, eyni olan rəqəmlərdən götürürük və yadımızda saxlayırıq ki, hansı yerdə rəqəmləri eyni qoymuşuq. Bu oyunu bu formada davam etdiririk və götürdükdən sonra isə hansı rəqəmdir onu deyirik. Məsələn, it is 7. Bu 7-dir. Və ya kartlarla yoldaşlarımıza bir-birimizə də göstərib rəqəmlərin hansı olduğunu soruşa bilərik. Və ya rəqəmləri cümlə şəklində deyə bilərik. It is 6, it is 4, it is 5 və s. kimi. Page 13, səhifə 13, keçdi lesson 4, yəni dərs 4. Yəni birinci bölməmizin sonuncu dərsinə. Birinci tapşırığımıza baxırıq. Nə deyir? Find, count and say. Tap, say və de. Baxırıq ki, burada bəzi oyuncaqlar, bəzi əşyalar var. Birinci, top. İngilis dilində topa ball deyirik. İkinci sözümüz, toy car, yəni oyuncaq maşın. Üçüncü sözümüz, notebook, yəni dəftər. Dördüncü sözümüz, teddy bear, yəni oyuncaq ayı. Beşinci sözümüz, crayon.
Krayon rəngli karandaş və ya rəngli təbaşir deməkdir. Uşaqlar, gəlin indi bu otağımızda bu əşyalarımızı tapaq və həmin əşyalarının sayını deyək. Baxaq görək, how many teddy bears? Neçə dənə oyuncaq ayı var? Baxırıq ki, otaqda sadəcə bir dənə oyuncaq ayı görürük. One teddy bear. Yaxşı, bəs sayaq görək, how many crayons? Azaya, neçə dənə orada rəngli təbaşir və ya rəngli karandaşımız var? One, two, three, four. Deməli, neçə dənə oldu? One, two, three, four. Bəli, dörd dənə oldu. Düzdür. Keçdi topumuza. How many balls? Azaya, neçə dənə topumuz var orada? One, two. Sadəcə iki dənə topumuz var. One, two. İki topumuz var. İndi keçək dəftərlərimizə. Görə neçə dənə dəftərimiz var orada? How many notebooks are there? Neçə dənə dəftərimiz var? One, two, three, four. Deyəsən, burada bir dənə də varımızdı. Five. Neçə oldu? Bir daha sayaq. One, two, three, four, five. Deməli, 5 dəftərimiz oldu. İndi gəlin, nə qaldı? Toy car. Toy car, yəni oyuncaq maşın. Gəlin, oyuncaq maşınlarımızı da sayaqın. How many toy cars are there? Neçədən orada oyuncaq maşınımız var? One, two, three. Neçə oldu uşaqlar? One, two, three. 3 oyuncaq maşınımız var. Doğrudur. Bugünlük dərsimiz bu qədər. Növbəti dərsdə görüşənədək.